bu qanun çox qeyri-təkmil bir sənəddir. Onun içərisində ziddiyyətlər, təkrarlar və s. bunlar mövcuddur. Bununla belə onun əsas çatışmazlığı ondan ibarətdir ki, bu jurnalist fəaliyyətini xeyli şəkilləşdirəcək, faktiki jurnalistləri məmurlara çevirəcək. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Bugünkü qonağım isə Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyevdir. Arif müəllim, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Arif müəllim, yəqin ki, məlumatınız var, bilirsiniz, dekabrın 14-də media haqqında qanun Milli Məclisdə birinci oxunuşdan artıq keçibdir. Amma bilirsiniz ki, qanun hələ də müzakirələrə açıqdır. Bu qanunla bağlı çox ciddi müzakirələr gedir həm ictimaiyyətdə, həm mətbuatda. Sizin bu sahənin bilicisi, peşəkarı kimi fikirlərinizi eşitmək maraqlıdır. Bu qanunla bağlı nə deyə bilərsiniz? Qanun layihəsi birinci oxunuşdan keçməyənə qədər mən biraz fikirlərimi ehtiyatla söyləyirdim. İndi daha açıq danışmağa hazıram çünki birinci oxunuş çox mühim idi, birinci oxunuşdan getməsi. Biz ümid edirdik ki, bu qanun layihəsinin işlənilməsinə və müzakirəsinə hələ vaxt veriləcək. Siz dediniz ki, cəmiyyətdə ciddi müzakirə olunur. Əslində, mən deyərdim, qeyri-ciddi müzakirə olunur. Yəni, o müzakirənin təşkili formaları mənim fikrimcə o qədər də məhsuldar olmadı. Bunu qapalı, ayrı seçilmiş jurnalist dairələrində, kollektivlərində keçirildi. Belə deyək də, daha uyğun olan, üzərinə daha uyğun olan kütləvi informasiya vasitələrində. Təəssüf ki, parlamentdə, komissiyalarda da çox məhdud bir müddətdə, yəni bir neçə insan orada öz fikrini dedi, geniş media ekspertlərindən geniş müzakirəyə elə də rast gəlmədi. Və nədənsə çox qəribədir ki, bir çox kütləvi informasiya vasitələrinin rəhbərləri baxmayaraq ki, bu qanun onları çox çətin vəziyyətdə salır ki. Buna baxmayaraq, nə bilim, hansısa bir fantastik bir formada heç bəlkə də qanundan xəbəri olmadan da çox zaman ona sədaqətlərini və sevgilərini artıq ümumdən ifadə edirlər. Amma ümumi bir qiymət versəm, yəqin detallara indi toxunacaqsınız, ümumi bir qiymət versəm, bu qanun çox qeyri-təkmil bir sənəddir. Onun içərisində ziddiyyətlər, təkrarlar və s. bunlar mövcuddur. Bununla belə onun əsas çatışmazlığı ondan ibarətdir ki, bu jurnalist fəaliyyətini xeyli şəkilləşdirəcək, faktiki jurnalistləri məmurlara çevirəcək bir növ. Və onun daxilində elə tələblər var ki, indiki media mühitində nə o qanun özü düzəməlli işləyəcək, nə də jurnalistləri düzəməlli işləməyə qoyacaq, nə də bu imkanı onlara verəcək. Elə sizin sözünüzə qüvvət, Arif müəllim. Bəzi media mənsubları sosial şəbəkədə qeyd edirlər ki, indiki qanun Əli Həsənova rəhmət oxuduracaq. Yəni, onun mediyaya nəzarət etdiyi dövrdə media mühiti ələ baxımlı olsa da, bundan sonra daha da çətin durum yaranacaq mediyada. Yəni, bu fikirlər belə göstərir ki, sizin mövqeyinizdən obyektiv deyil. Əli Həsənova deyə bilmərəm, yəni, nə dərəcədə, o dövrdə də dəfələrlə səslənmişdir ki, yeni media qanununa ehtiyac var, yeni media qanunu qəbul olunmalıdır. Xüsusilə internet, TV-nin, onlayn kütləvi informasiya vasitələrinin öz ağuşuna ala biləcək bir qanun layihəsi olmalıdır. Yəni, bunun əsası o vaxtlardan qoyulmuş bir şeydir. İndi gəldi, yekunlaşdı. Amma bu qanun hansı məhdudiyyətlər yaradacaq sualını elə bir dənə şeylə mən sizə izah edeyim. Orada hüquqi çərçivələr, hüquqi məsələlər çoxdur. Bir dənə misalla mən sizə izah edeyim. Bax, sizin də oturub kanal olmuşdə öz kanalınız var, özünüz jurnalist kimi çalışırsınız. Bu qanun qəbul olandan sonra belə rahat oturmayacaqsınız. Əvvəla hələ siz jurnalist statusunuzu təsdiq eləməlisiniz ki, sizi
rəsmi orqanlar jurnalist kimi tanıyır, yoxsa tanımır. Bunun üçün siz mütləq orada reyestrə düşməlisiniz. Orada da müəyyən şərtlər var, o şərtlərə cavab verməlisiniz. Sizin mütləq hansısa bir deməli, formada müqaviləniz olmalıdır. Siz artıq freelancer kimi mən işlədim burada, məhsulunu tutaq ki, istəyirəm, ora istəyirəm, ora təqdim elədim. O, xeyli dərəcədə çətinləşəcək. Bundan sonra sizə şəhadətnamə veriləcək, faktiki olaraq. Hələ o şəhadətnamə olandan sonra növbəti mərhələdə siz kütləvi informasiya vasitəsini ayrıca qeydiyyatdan keçirtməlisiniz, internet televiziyamızı. O da eyni ilə reyestrə düşməlidir. Reyestrə düşəndən sonra şəhadətnamə almalıdır. Şəhadətnamə olandan sonra lisensiya almalıdır. Nəyə lisensiya ulaşdıracaqlar, mən hələ başa düşə bilmirəm. Çünki strateji resursa görə lisensiya verirlər də. Sizin də hansı strateji resursdan, o adına nəyə lisensiya veriləcək, o da bəllidir. O lisensiya alandan sonra o kanalın qarşısında artıq bir çox tələblər qoyulacaq. Siz lisensiya aldığınız təşkilat qarşısında hesabatlı olacaqsınız və lisensiya geri alına bilər. Misal üçün deyim, minimum gündə sizin 6 saat yayınınız olmalıdır. Bunu bəli, qanunda qeyd olunub bu. Hər internet kanal təmin edə bilməz. Bundan başqa bir çox şərtlər var ki, siz o şərtləri pozsanız. Amma üzr istəyirəm, Adım əlim, qanunda internet televiziyası adı keçmir. Sadəcə platforma yayımcısı deyə qeyd olunur. Yəni, bunu bəzi deputatlar, hansılarla ki, mən görüşmüşəm, YouTube kanallarına bu lisensiyanın aid olmayacağını deyirlər. Bu fərqli fikirlər nədən əvvəl gəlir? O cür ifadələr insanları dolaşdırmaq məqsədi ilə qanuna salınıb? Çox adam bunu dərk etmir. Düşünürəm ki, bir məqsədi o olub. Çünki platforma yayımçısı termini özü qanunvericiliyə təzə gətirilib. Və buna, bilmirəm ki, haradasa ona rast gəlmək mümkündür, yoxsa mümkün deyil. Hansısa bir ölkənin qanunvericiliyində. Birincisi odur, biraz belə üstü örtülü adlanır. İkincisi siz qanunu diqqətlə oxuyun, onda biləcəksiniz o platforma yayımçıları kimdir və bu platforma yayımçıları nəinki internet kanalları. Platforma yayımçıları çox geniş bir dairəni əhatə edəcək. Bəlkə də ona görə internet kanalı sadəcə adlandırılmıyor ki, bəllidir ki, söhbət nədən gedəcək. Amma platforma yayımçısı deyəndə o çox sadə şəkildə daha geniş dairə əlavə oluna bilər. Çünki platforma tək, tutaq ki, YouTube-da ola bilər, digər platformada ola bilər. Ona görə bax, belə ümumi adlandırılıb ki, tək söhbət YouTube kanallardan getməsin, ümumiyyətlə bütün kanallardan getdiyi bəlli olsun. Bu halda sizin kimi peşəkar insanlar bu qanuna etiraz edirsiniz. Eyni zamanda dekabrın 14-də Milli Məclisin qarşısında da bir qrup KİV nümayəndəsi bu qanuna etirazını bildirdi. Ancaq buna baxmayaraq birinci oxunuşdan keçib. Yekun oxunuşda bu qanunun qəbul edilməsi gözlənilməndimi? Bu sürətlə və bu qırımla təbii, əlbəttə. Mən bildiyimə görə bir sıra hüquq mütəxəssisləri, media mütəxəssisləri bununla bağlı sürəyi də hazırlayıblar və orayı dövlət orqanlarına yəqin çoxdur, bunun üçün belə parlamentə təqdim eləyəcəklər. Amma birinci oxunuşdan keçibsə, faktiki olaraq bir oxunuşdan keçirmək qalır. İkinci oxunuşdan keçirmək qalır. Orada qeyd olunan üsulları düzəltmək üçün bir oxunuş, orada ən azı 2-3 ay iş var o sənədin üzərində. Onu beynəlxalq normalara, konstitusiyalara, jurnalist, ümumiyyətlə jurnalistika prinsiplərinə, jurnalistika fəlsəfəsinə uyğunlaşdırmaq üçün, o ağlasığmaz bəzi məhdudiyyətləri götürmək üçün, bəzi şərtləri götürmək üçün. Misal üçün deyim ki, qanun layihəsi yazır ki, şərhlər qərəzsiz və obyektiv olmalıdır. Obyektiv şərh nə deməkdir? Şərh özü subyektiv bir deməli, fikirdir. Və biz ikimiz oturub eyni bir şey haqqında öz fikrimizi söyləsək, görəcəksiniz ki, ikisi də fərqlənir. İndi bunun hansı qanunu olacaq, hansı qanunsuz olacaq. Hansını biz obyektiv adlandıracaq, hansını obyektiv adlandırmayacaq. Axı bunların əsasında sonra qərarlar qəbul olunacaq. O cümlədən məhdudlaşdırıcı qərarlar qəbul olunacaq kütləvi informasiya vasitələri üçün. Əslində söhbət təkcə jurnalistlərdən getmir. Mən bilmirəm, cəmiyyət niyə bu dərəcədə laqeyddir bu şeylərə. Bu cəmiyyətin bütün
hüceyrələrindən bax belə keçən bir qanun olacaq. Çünki elə o şərh dediyim söhbət, şərhimiz vermirik. Şərhə ən çox verən biz şərhləri alırıq daha çox. Biz onları yayırıq. Ən çox ifadə edəyəm, həmin o müxtəlif sahələrin təxəssisləri olur. Ona görə də mən düşünürəm ki, bu qısa bir mərhələdə bildiyimə görə, işləyirmə görə hər halda bunu yeni ilə qədər məsələn həll eləmək istəyirlər ki, yeni ilə biz təzə və xoşbəxt bir qanuna daxil olaq. Ağır müəllim, müsahibənin əvvəlində qeyd etdiniz ki, bəzi sayt rəhbərləri, baş redaktorlar bu məsələni çox bir xoş hal kimi qeyd edirlər, yəni çox razılıqlarını ifadə edirlər. Mən biraz öncə də oxudum, Jurnalistika Fakültəsinin dekanı Vüqar Zifəroğlu da bunu çox xüsusi qiymətləndirib ki, təkmil bir qanun kimi dəyərləndirib. Baxın, deyirsiniz, cəmiyyət laqeyddir. Bu, belə deyək, ziyalı kəsim, cəmiyyətin öndə olan kəsimi bu cür sizin qeyri-təkmil hesab etdiyiniz qanuna təkmil hesab edirsə də, bu nədən qaynaqlanır? Bizim bu ziyalılığımız niyə aşağı səviyyə düşür? Heç kim bunu təkmil hesab eləmir. Məsəl üçün deyim, parlament komissiyalarında müzakirə zamanı biz bir çox redaktorla bu barədə arada ünsiyyət imkanımız oldu. Sözdə deyirlər ki, biri deyir gülməlidir, biri deyir əşi bu mümkün olan şeydir, biri deyir ki, bu hissəsi deməli ziyandır və s. Amma ağızlardan açıb danışanda elə danışırlar ki, yəni bu çox gözəl bir qanundur, bunu tez qəbul edir. Hətta orada deyən var idi ki, əşi bizim dediyimizə siz fikir verməyin, dövlət marağı nəyə tələb edirsə, o cür də qanun qəbul edir. Təsəvvür edin, bunlar bizim həmkarlardır, bunlar bu qanunun, necə deyərlər, təsir dairəsində birbaşa düşən insanlardır və onun məhdudiyyətlərini sabah üç çiyinlərində daşımalılar. İnsanlardır. Niyə? Niyə? Başqa sahələr qatar. Burada deyil. Asıldırlar. O əllərə baxırlar. Öyrəniblər artıq. Bu qul psixologiyası bizim bütövlükdə mediyamızın bir artıq, mən nə bilim, bəlkə mən 90% desəm hələ biraz az deyərəm, onun içərisinə yeriyim. Bilirsiniz, problem nədədir ki, mən bayaq dedim, bu qanun mövzu işləyəcək, nə də jurnalistlər işləməyə qoyacaq. Və ən böyük ziyanlarından biri də bunun hükumətin özünə dəyəcək. Çünki dövlət orqanları nə qədər şikayət edirdilər ki, media bu kökdəndir, media zəifdir, bizim beynəlxalq aləmə çıxartmağa mediyamız yoxdur, informasiya qarşı durmasında öz maraqlarımızı təmin edə biləcək mediyamız yoxdur, dövlət orqanlarının fəaliyyətini hətta gördüyü işi təqdim edən bir mediyamız yoxdur. O boyda böyük tədbirlər keçirdilər Azərbaycanda. Pullar tökülür. Heç siyasi tədbir demirəm, idman tədbiri, mədəniyyət tədbiri, konsert tədbiri keçirilir. Baxırsan, işıqlandırılanda bir dəfiyə dönmür. Əksinə ölkənin əleyhinə işləyir. Niyə? Jurnalistika zəifdir, jurnalistika inkişaf eləmir. Qanunlar, praktika onun inkişafına buxovlar yaradır. İndi o buxovları əldə etsə, ayaqlara da bağlayırıq və deyirik ki, biz yeni jurnalistika yaradacaq bu qanun, onun inkişafına imkan verəcək. Bu qanun jurnalistikanı bugünkü vəziyyətində daha məhdud bir çərçivəyə salacaq və onun ziyanını tək jurnalistlər yox, onun ziyanını dövlət və bu dövlətə hər yerini təmsil edən hökumət özü də görəcək. Bunu siz görəcəksiniz. İkinci, bu qanunun bütün jurnalistikanı hansısa bir formada öz təsir dairəsinə alıb harasa bir istiqamət aparacağını gözləmək də düzgün deyil. Yəni, o baxımdan mən bunu çox da böyük əhəmiyyətə malik bir sənət də adlandırmağa çətin çəkirəm. Çünki jurnalistikaya qanundan kənar təsir və təzir üsullar bugün daha çox işləyirlər. Nəinki qanun var idi da qanun. Bir qanunumuz var idi. Bəli. O da məhdudiyyətdə bundan da az idi. Nə oldu? Nəticə nəyə gətirib çıxardı? Niyə? Çünki digər üsullarla. Bir qismi qeyri-qanun üsullarla mediyayı çox məhdud çərçivəyə alınmışdır.
medianı, qadağalarla müxtəlif xovlandıran və tənzimləndirici normalarla inkişafını təmin eləmək mümkündür. Medianın inkişafı üçün ona stimullar yaratmaq lazımdır. Mən bu qanunda elə bir stimul görmədim, açıq. Bənd var burada ki, stimullaşdırmaq və s. Amma sabah aldıq təxminən hansı stimullardan o medianın inkişafını təmin eləyə biləcək. Məsələn, bizim beynəlxalq reytinglərdə, həm demokratik reytinglərdə, həm media reytinglərində indikindən də çox aşağı olan yerlərdən də daha aşağı yerdə görəndə heç kim artıq təcrübəmiz. Niyə, Arif müəllim? Bilirsiniz ki, Avropa Konvensiyasının hər bir maddəsinin tərəfdarıyıq. Bu halda hakimiyyət niyə gələcək daha demokratik dəyərlərə söykənən dövlət qurmaq istəmir, daha azad media olmasını istəmir? Bütövlükdə niyə dövlət olaraq bu suala cavab demək indiki indi istəməzdim, çünki söhbət media qanunvericiliyindən gedir, söhbət konkret qanundan gedir və konkret sahədən gedir. Bilirsiniz, mən görürəm nə istəyir bu qanunu qəbul edənlər, nədən onlar narahatlar, onların başaca narahatçılığı birinci, xaricdən yayınlanan kanallardandır. Çünki orada həm çox kəskin tənqid gəlir, həm də əndazəni aşan və hətta sönüş biabırçı bir mərhəliyə keçən informasiya götürülür daxilə. Ziyanlı informasiya da ötürülür. Bundan özünü sığurtalamaq istəyir və bunun üçün hansı seçim yolunu təklif edir. Onları bərabərləşdirir yerli kanallara və hamısına eyni məhdudiyyətlər qoyur və o məhdudiyyətlər də ondan ibarətdir ki, sizin fəaliyyətiniz sabah bir gün ərzində də dayandırıla bilər, o yerüstü kanallar kimi də. Sizin fəaliyyətiniz bir ayda dayandırıla bilər və yaxud tam dayandırıla bilər. Sizə müxtəlif cəza məhdudlaşdırma normaları tətbiq oluna bilər. Hələ burada gələcəkdə rabitə sistemlərinin də işə qoşulması var ki, onun yayını hansı şəkillərdə məhdudlaşdırmaq mümkündür. Bundan çəkinir və bu cür həll üsulu təklif edir. Bu həll üsulu bizim dediyimiz odur ki, çox ziyanlı və təhlükədir. İkincisi, jurnalistlərin kimin jurnalist olub, kimin jurnalist olmaması, reket jurnalistikası qoydular, sonra jurnalist sənədindən siyasi fəaliyyətdə iştirak edənlər bu məsələlər hökuməti narahat edir və dəfələrlə də səsləndirilir. Burada bir tənzimləmə qaydası qoymaq istəyirlər ki, kənar adamlar dırnaq arası belə deyək. Həm cinayətkar unsurlar, həm də siyasi dairələr jurnalistikadan öz məqsədləri üçün istifadə eləməsin, ora nüfuz eləməsin. Buna görə də jurnalist statusunu və kif statusları müəyyənləşdirmək üçün xüsusi rejimlər təklif edirlər. Amma o rejimlər iş növüdə bizim özümüz olacaq, jurnalistlərin özünü olacaq. Çünki hansısa bir dövlət orqanına, dediyim kimi, jurnalistə sən az qalan məmura bərabərləşdirirsən. Biz artıq sizin redaksiyadan aldığınız vəsiqə ilə siz gedib akreditasiyadan keçə bilməyəcəksiniz. Siz gedib hansısa dövlət tədbirlərində iştirak edə bilməyəcəksiniz. Bunun üçün dövlətin müəyyənləşdirdiyi orqanla vəsiqə almalısınız. O da bilir kimə vəsiqə verəcək və kimə vəsiqə verməyəcək. Və belə bir təxminən mühit yaranır. Bir problemi həll etmək üçün əvvəzində ikinci problemi yaranır. Buna biz də deyirlər. Qaş düzəldən yerdə vurub gözü də çıxartacaqsınız. Ayın məlim, bu halda bu xaricdən yayınlanan televiziyaların qarşısını almaq mümkün olacaqmı ki, hakimiyyət onlara qarşı olan o televiziyaların yayınını Azərbaycanda dayandırsın. Çünki bilirsiniz ki, yerli YouTube kanallarından başqa xaricdən də Azərbaycan kanalları yayınlanır. Hər halda o imkanlar genişlənəcək. Düz o imkanlardan bayaq mən dediyim kimi qeyri-qanuni üsullarla istifadə olunanlar da var. Nə qədər bloklanma biz şahid olduq bu dövrlərdə, indi onların bir qanuni əsası da olacaq. Yəni o qismən yerinə yetirəcək, amma bütövlükdə əlbəttə yox. Həmin kanallara, hətta qadağan olmuş faktiki olaraq, bloklanmış kanallara baxmanın ən müxtəlif üsulları var və üsullar getdikcə genişlənir. Əgər bizim, tutaq ki, birinci qanunu qəbul elədik 90-cı illərdə və ona xeyli düzəlişlər elədik 2000-ci
illərdə və 10-15 ildən sonra qanunu dəyişmək zərurəti yaranmışsa, ehtiyacı yaranmışsa, bu inkişaf çox sürətlə gedir. 5 ildən sonra yenə çox şey dəyişəcək. Nəyə gəlir? Təzən yeni bir qanun qəbul edəcəklər və bir çox üsullar var ki, bir çox rabitə formaları var ki, onların qarşısını almaq heç Azərbaycan strukturlarının iqtidarında da deyil. Onların imkanlarında çərçivəsindən kənarda da onlar. Amma mənfi cəhətləri nə olacaq? Tutaq ki, biz son vaxtlar müşahidə edirdik ki, daxili kanallara, internet kanallarından üçün övbət söhbət gedir, daxili kanallara tamaşaçı kütləsi daha çox meyil edirdi, nəinki xarici kanallara. Bir vaxtlar bizim misal olaraq deyirəm, dəqiq rəqəm deyil, tutaq ki, bir vaxtlar bizim auditoriyanın, internet kanal auditoriyasının məsələn 70% orada idisə, indi o faiz nisbəti düşüb təxminən bir 60% eləmir ki, daxildədir. Daha çox baxıblar. Bu proses tərsinə çevriləcək. Yəni, belə məlum olur ki, mənkinizdən bu qanunla medianın bu xovlamağın əhəmiyyəti yoxdur. Yenidən tamaşaçılarımız xarici kanallara üst tutacaqlar. Mən o prosesin gedəcəyini gözləyirəm və ümid edirəm ki, bu belə olacaq. Daxildə məhdudlaşdırma daha böyük olduğu üçün bu həmişə görmüşük də, harada sərbəstlik, harada söz demək daha imkanı daha genişdir, auditoriya daha çox ora yönəlir. Son illər, 2018-ci ildən sonra belə deyək, daxili kanalların söz demək imkanları genişləndi, biz o auditoriyanın axınının daxilə doğru olduğunun açıq-açıqlar müşahidə edirdik, monitoringlərdə göstərirdik. İndi o prosesin yenidən tərsinə çönəcəyini mən gözləyirəm. Ağır müəllim, bilirsiniz ki, bu qanun həm də ölkənin, dövlətin informasiya təhlükəsizliyini qorumalıdır. Qanunda olan hüquqi normativlər bu baxımdan düzgün, obyektiv təsbit olunub mu? Obyektiv hissələr də var, əndazəsini aşan hissələr də var. Obyektiv hissələr əlbəttə o bəndlərdir ki, onlar demək olar ki, ötən keçmiş qanunvericilikdə də, yəni artıq bu yaxınlarda keçmişə çevriləcək qanunvericilikdə də öz əksini tapırdı. Müəyyən informasiya növləri hansılar ki, məhdudlaşdırılır. Amma sizə bir şey deyim, burada daha çox onlara istinad verilir. Əslində, bu informasiya təhlükəsizliyini təmin edən qanun bu qanun deyil. Digər qanunlar bizim var, dövlət sirri haqqında qanun var, hərbi vəziyyət haqqında qanun var, fövqəladə vəziyyətlər haqqında qanun var, dini məsələlərlə bağlı müddəalar var, cinayət məcəlləsi var, tutaq ki, inzibati xətalar məcəlləsi var və s. Onlarda bunlar öz informatika, informasiyalaşdırma haqqında qanunlar var. Onlarda daha çox bu öz əksini tapıb. Bu qanun ölkənin informasiya təhlükəsizliyini təmin edəcək qanun deyil. Burada onlara istinad eləmək olar, burada ümumi məsələləri hansısa qoymaq olar, konkretika burada öz əksini tapmayacaq. Bu, bizə bilavasitə jurnalistikaya və bilavasitə jurnalistlərə daha çox aid olan bir qanundur, bir məsələdir. Çox sağ olun, Ağabey, mən təşəkkür edirəm. Siz də sağ olun, cümanı edirəm ki, üçüncüsü bu təhlükənin hansısa bir hissəsindən əl-ələ keçə biləcək. Təşəkkür edirəm, bir də sağ olun.